ki bu siyasi yadınızda bir şey saxlayın. Sizin kimler ifadəsini biraz ehtiyatdan işlədin. Mən sizdən fərqli olaraq heç vaxt nə Avropa qapısını döymüşəm, nə də onlardan 1 manat grant alıb xərcləməmişəm. Xəbərbəz olsun bundan, informasiya. Şəxsi informasiya üçün deyirəm. Çünki mənim üçün sizdən fərqli olaraq Azərbaycan dövləti daha önəmlidir. Mən xaricdən pul almanı... Siz hansı kitabdan oxudunuz ki, mənim üçün Azərbaycan dövləti daha... Özünüz bəyərdiniz ki, mən xaricdən grant almışam. Almışam əlbəttə. Xaricdən grant... Mənə görə, sizə görə başqa cür ola bilər. Mənə görə xaricdən pul alıb xərcləmək dövləti üçün potensial casusluq deməkdir.